Salam, hörmətli müəllimlər. Mən Mustafa Əvəşöylə, Təhsildə Araşdırma və İnkişaf Mərkəzi Taymin, kurikulum üzrə, yox, metodik üzrə. Salam, hörmətli müəllimlər. Mən Mustafa Əvəşöylə, Təhsildə Araşdırma və İnkişaf Mərkəzi Taymin, metodik üzrə təlimçisiyəm. Bildiyiniz kimi, 2024 test bankımız artıq sizlərə təqdim olunub. Həmin test bankından sizə sual təqdim edəcəm. Bu sual məhz metakognitiv mövzu. Metakognitiv aydan, dedirəm. Bu sual məhz metakognitiv bacarıqlarla bağlıdır. 16-cı suala keçid edirəm. Gəlin sualla tanış olaq. Müəllim şagirdlərə şəxsi jurnal tutmağı tapşırır. Burada günlük fəaliyyətlərinin planlaması ilə bağlı həmçinin hər gün çətinlik çəkdikləri məqamları qeyd etməyi bildirir. Şagirdlər həftə sonu sinif saatında qeydlərini müzakirə etməli, bir-birinə rəy verməlidirlər. Situasiya ilə bağlı yanlış fikir müəyyənləşdirin soruşur. Deməli, situasiyada nə təqdim olunur bizə? Müəllim şagirdlərə şəxsi jurnal tutmağı tapşırdı ki, hansı ki bu jurnalda şagirdlər gündəlik fəaliyyətlərini planlayacaqlar, həmçinin həmən jurnalda çətinlik çəkdikləri məqamları qeyd edəcəklər və daha sonra şagirdlər bir-birinə bunu müzakirə edib, bir-birinə rəy bildirə bilərlər. Sualımız budur. Və verilmiş situasiyayla bağlı yanlış fikri soruşur bizdə. Ümumiyyətlə, sualımız metakognitiv bacarıqlar bölməsindəndir. Gəlin, bir balaca metakognitiv bacarıqlara toxunaq. Metakognitiv bacarıq deyəndə burada 3 vacib kompetensiya nəzərə tutulur. Özünü monitoring, özünü tənzimləmə və özünü qiymətləndirmə. Yəni, şagird öz fəaliyyətinə qıraqdan baxıb müşahidə edə bilirsən, özünün güclü və zəif tərəflərinin qeydiyyatını apara bilirsən, daha sonra şagird özünün həm emosional durumunu, həm də müəyyən bir işi görmək üçün planlı, daha sonra daha tərtibli işləyə bilirsə, həmçinin özünün zəif və güclü tərəflərini müəyyənləşdirib, daha yaxşı olması üçün müəyyən strategiyalar müəyyənləşdirə bilirsə, demək ki, metakognitiv bacarıqlara sahibdir. Ümumiyyətlə, metakognitiv bacarıqlara sahib olmaq üçün müəllim dərs prosesində özünü qiymətləndirmə, refleksiyadan, rəy vermədən geniş istifadə edə bilər. Gəlin cavablara keçək. A variantına qeyd edir ki, bu fəaliyyət şagirdlərə vaxtın düzgün idarə edilməsi bacarıqlarının inkişafına şərait yaradır. Əlbəttə ki, cavabımız doğru ola bilər. Hardan? Çünki situasiyaya fikir versək, görürsünüz ki, gündəlik fəaliyyətlərini planlaması ilə bağlı qeydlər aparmalıdırlar. İnsan öz gününü planlayanda vaxtı düzgün idarə etmə bacarığı formalaşa bilərmi? Əlbəttə ki, formalaşa bilər. Deməli, mənim A variantım doğrudur. Keçirəm digər variantı. Şagirdlərin tapşırığı icra etmələri onlara təkmilləşdirməli olduqları məqamları müəyyənləşdirməyə yardım edir. Gəlin yenə situasiyaya qayıdaq. Situasiyada deyir ki, şagirdlər şəxsi jurnallarda həmçinin nəyə yazmalıydılar, hansı ki çətinlik çəkdikləri məqamları qeyd etməli və daha sonra şagirdlər bir-birindən bunu bildirməliydilər. Deməli, həqiqətən də verilmiş situasiyada şagirdlər şəxsi jurnal tutmaqla təkmilləşdirməli olduqları məqamları müəyyənləşdirməyə yardım edə bilər. Əlbəttə ki, bu da doğru variantdır. Keçəcək variantına. Şagirdin yoldaşından rəy alması ona öz işini doğru təhlil etməsinə imkan verir. Bu da doğru cavab ola bilər. Nəyə görə? Çünki müəllim zaten situasiyada dedik ki, şagirdlər şəxsi jurnallarda qeydlərini yazandan sonra bir-birləri ilə bölüşməli və bir-birlərinə rəy verməlidirlər. Həqiqətən də şagirdlər doğru rəy alanda yoldaşlarından özlərinin öz fəaliyyətinə görə bilmədiklərini yoldaşlarından görüb düzəldə bilərlər. O baxımdan C variantı da doğrudur. Şagirdlər fəaliyyət zamanı mövzu ilə bağlı daha çox məlumat toplamaqla informasiya savadlığı səriştəsinə inkişaf etdirəcəklər. Gəlin görək, verilmiş cavabın mənim situasiyamla bir əlaqəsi varmı? Situasiyada şagirdlər sırf öz günlərini planlaşdırıb, güclü və zəif tərəfləri müəyyənləşdirib bir-birinə rəy verməli idi. Bu situasiyada şagirdlər mövzunu daha çox mu təhlil edir? İnformasiya savadlığı nə idi? Yəni şagird müxtəlif mənbələri düzgün seçirdi və oradan düzgün məlumatlar topluyordu. Bəyən mənim verdiyim situasiyada şagird müxtəlif mənbə ilə informasiya mı toplayacaq? Əlbəttə ki, yox. Deməli, D variantı mənim cavabım, çünki yanlışdır. Mənim situasiyamdan bir əlaqəsi yoxdur. Amma gəlin, Y-yə də baxaq. Şagirdlər tapşırığı icra etmək üçün prosesə köklənəcəklər ki, bu da onlarda effektiv öyrənmənin baş verməsinə şərait yaradır. Tamamilə doğrudur. Çünki şagird şəxsi jurnalları qurduqca özlərinin güclü, zəif tərəflərini müəyyənləşdirə bilirlər, gündəlik planlarını tərtib edə bilirlər ki, bunların da daha yaxşı öyrənməsinə kömək edə bilər. Belə, deməli, cavabımız oldu D variantı. Situasiyayla bağlı məhz yanlış fikir soruşurdum. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun dinlədiyiniz üçün.